Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual olunur, bir eşya alınır 50 manata. Naht satılır 50 manata. Ama nisiye 6 aylık kreditle 10 faiz üstüne gelmekle satılır. Bu malı almak izazalidir yoksa değildir. Sualın cevabına geldik de. Elhamdülillahi vahdeh. Vessalatu ve salamun ala men la nabiye ba'de amma ba'd. Değerli Müslümanlar, e, biz biliriz ki riba dinle haramdır. Hem de büyük günahlar sırasındadır. Riba yani bizim bugünkü bildiğimiz faizle alışveriş. Yani riba növü. Yani eyni malın üstünə e, müddət ilə pul qoymaqla satmaq eyni cinsi üzərində pulla dəyişmək. Bu qadağan növdür. Sualda göstərilən qaydası da qadağan növlərə daxildir, faizdən sayılır. Faizi də ki, Allah Subhanahu taala Qurani-Kərimdə dəfələrlə bir neçə yerdə haram olduğunu bizə bildirmişdir. Məsələn onlardan Ali İmran surəsi 130-cu ayəni misal gətirə bilərik. Əuzu billahi minəş-şeytanir-rəcim. يا riba Ey iman edenler malınızın kıymetini artırarak yemeyin yani faiz riba ederek yemeyin Çünkü ayette açık da değil la ta'kulur riba riba yemeyin Sonra riba nədir? Adafan mudaafa. Malın qiymətini artıraraq. Allahdan qorxun, bəlkə xilas oldunuz. Deməli, ribaya nə daxildir? Eee, bir insan bir malı satır 50 manata. Və deyir: "Onu sənin üçün aylara bölürəm." E, aylara bölürəm. Əgər bu qədər satırsa, aya bölürəm. 50 manat nağd vermirsənsə, heç bir yox. Bir ayın içində e, məsələn 3 dəfə gətir. 2 e, dəfə 15 manat, 15 manat ver, 1 dəfə 20 ver, bitsin. Və bu mənim üçün də bu halaldır. Bir zəvardır, bu nə nisiyə riba deyilir? Ribanın nisiyə variantı. Deməli nisiyə verirsənə, malın qiyməti 50 manatdır. Sənə deyir, bunu sənə verirəm 3 aya. 1 aya versən 60 manatdır. 2-ci aya da versən 70 manat verəcəksən. 3-cü ayda versən əgər 80 manat verəcəksən. Deməli sən yubandıqca malın qiyməti qalxır. Bu nisiyə faizdir. Faizin e, nisyanın e, riba variantıdır. Bax bu da haramdır. Ona görə də kredit elə budur. Kreditlə verilənlər bu qismə, nisya riba bölümünə girir. Nisya riba. Çünki kredit nədir? Yubandıqca malın üzərinə pul gəlir. Elə deyilmi? Belədir. Yoxsa sənə deyilmir ki, verməmisən məsələn, 2 ayda malı yubatmısan. 2 ayda yubatmısan, sənə deyilmir ki, eybi yox, elə malın qiyməti nədir, onu ver. Sənə deyilir ki, 2 aya sən bebla pul gəlib üzərinə. Deməli o ribadır. Və 10 faiz üstünə gəlməsi də elə ribadandır. O cür ticarət haramdır. Ticarəti edən də harama düşür, satan da harama düşür. Heç birinizə bu icazəli deyil deyir. Ta ki Allah qorusun insan buna məcbur qalmasa. Yəni bu da alan. Bir qam alan insan məsələn heç vaxt mümkün deyil. Buna yalnız bu şərtlə verilir. Bu da bunu almasa məhv olacaq çünki bir durum olsa o müstəsna ola bilər bu da alan tərəfi üçün. Amma satan hər halda haramdadır. Amma yenə də hələ ki bu duruma görə hər iki tərəf haramdadır. Yəni sənə də bu lazım deyil. Sən gör ona gedib e, başqa yerdən pulunu özünü biraz yubadıb nağd e, halal variantı ilə ala bilərsən və yaxud da ki nisiyə də ala bilərsən amma eyni qiymət olsun faiz üstünə gəlməsi gəlməmə şərti ilə ola bilər baha versin. Məsələn desin ki mən bunu 1 aya sənə verirəm 60 manata, 1 aydan sonra 60 manat gətirib verərsən. İndi 5 gündə yubansan, 10 gündə yubansan eyni rəqəmdirsə bu nisiyət izadətidir olar. Amma yubansan üstünə be belə gələcək haramdır. Yəni sualda göstərilən qayda haramdır olmaz. Və alimü indəllahi təala və axirü du'vana ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته